Layihə iştirakçıları əvvəlcə Ağdam rayonunun girişindəki Şəhidlər Abidə kompleksini ziyaret etdilər. Sonra Azərbaycanın dövlət himni səsləndirildi. Vətən uğrunda canlarından keçmiş şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Tədbirdə hərbi vətənpərvərlik hissinin gənclərə aşılanması və onların bu yöndə formalaşması istiqamətində həyata keçirdiyi layihələrin əhəmiyyətindən danışıldı. Bildirildi ki, bir həftə davam edəcək Gənclər Kuboku hərbi oyunları layihəsi çərçivəsində müxtəlif idman növləri üzrə yarışlar keçiriləcək. Sırf 17-25 yaş arasında tələbələr və digər gənclər arasında keçirilən ilk yarışmadır və bu yarışmada 85-ə yaxın gənc müxtəlif komandalar şəklində, 12 komanda şəklində, hansı ki o komandalarda bizim milli brendimiz, silahlarımız olan silahların adı ilə adlandırılıb. Böyük zəfər günündən sonra, böyük qələbədən sonra əlbəttə ki həyata keçirilən layihələrin önəmi də fərqlidir. Və bugün Azərbaycan gəncləri arasında, onlar arasında vətənpərvərlik tərbiyəsini yüksək səviyyədə təşkil etmək, onların hər zaman Azərbaycan silahlı qüvvələrində xidmət etməyə hazırlamaq və onlar Azərbaycan tarixini bilsinlər, Azərbaycan hərb tarixinin yaxından öyrənilməsi üçün bu layihələr keçirilir. Layihə gənclərdə intizam və şəxsi məsuliyyət hissi kimi mənəvi keyfiyyətləri inkişaf etdirmək, komanda ilə işləmək bacarıqlarını formalaşdırmaq məqsədi daşıyır. Gözlədiyimiz birincilik uğrunda mübarizədir. Necə ki, qalib dövlətin vətəndaşıyıq, eləcə də buranın qalib iştirakçısı olaraq ayrılmaq istəyirik. Ümid edirəm ki, və gözləntilərim bulardır ki, müəyyən vərişlər əldə edəcəm, hərbiyə aid müəyyən dostlar qazanacağım. Hər hansı, yəni bizdə müəyyən oyunlar keçiriləcək, yarışlar keçiriləcək, ipə dırmaşma, eyni anda paintball, ox atma, tir və s. bu kimi yarışlar keçiriləcək və öz komandamızı da burada layiqincə təmsil edəcəyimi düşünürəm. Xatırladaq ki, bu istiqamətdə təşkilat tərəfindən bir ay öncə Göygöl rayonunda Marş İrəli layihəsinin 3-cü mövsümü keçirilib. Silsilə layihənin ilk mövsümü Ağdam, ikinci isə Göranboyda baş tutub. Burada ümumilikdə 500-ə yaxın gənc iştirak edib. Pərviz İmranoğlu, Elgün Qəmbərov, Sədaqət Süleyman, Xəbərlər.